Rövnəq İbrahimoğlu Abdullayev Azərbaycan Respublikası Dövlət Neft Şirkətinin prezidenti vəzifəsindən azad edilib. Kanal 13 xəbər verir ki, bu barədə prezident İlham Əliyev sərəncam imzalayıb. Prezidentin iki sərəncamı var. Sərəncamlara görə Rövşən Çingizoğlu Nəcəfov Azərbaycan Respublikası İqtisadiyyat Nazirinin birinci müavini vəzifəsindən, Elnur Aydınoğlu Əliyev isə İqtisadiyyat Nazirliyinin müavini vəzifəsindən azad edilib. Digər bir sərəncamla Rövnəq Abdullayev İqtisadiyyat Nazirinin müavini təyin edilib.